Cümlə qurmaq məşqindən başlayaq. Biz həftədə bir dəfə evimizi təmizləyirik. Kim biz? We. Nə edirik? Təmizləyirik. Clean. Haranı? We clean our house. Həftədə bir dəfə once a week. Diqqət eləyin. Zaman və yer zərfi, zaman bildirən və ya da yer bildirən sözlər cümlənin sonunda işlənir. Həmişə birinci işi görən ikinci hərəkət deyilir. Buna diqqət edin. Üçüncü də nəyi, bax nəyi sualına cavab verən. Onun da adı olur tamamlıq. Mən sənin üçün hər şey gətirə bilərəm. Burada bilərəm var. Bacararam, bilərəm, kənlə də. I can gətirmək bringdir. I can bring hər şeyi, everything sənin üçün for you. I can bring everything for you. Mən bu çətin problemləri həll edə bilərəm. Yenə I can solve. Gördünüz, kim işi edən adam, sonra hərəkət gələcəkdir. I can solve, mən edə bilərəm. Bu çətin problem. This difficult problem. Yenə nəyi görürsünüz? Bu tərəfdə də bundan sonra da nəyi sualına cavab verən gəlir. Sən içkini partiyə gətirə bilərsən. Sən gətirə bilərsən. You can bring nəyi? Your drink to the party. Biz indi qorxulu filmə baxırıq. İndi baxırıq. Nədir? Davam edici zamandır. We are watching a horror movie və yaxud da a scary movie now. Mən sabah dostumla görüşəcəm. Sabah hansı zamandır? Gələcək zamandır. I shall meet with my friend. Sabah tomorrow. Maşın sürərkən kəmərini taxmalısan. Burada bir məsləhət var. You should wear. Geyinmək kimi gedir də. You should wear. Kəmərini. Kəmər nədir? Seat belt. Seat oturacaq, belt kəmər. You should wear your seat belt when you drive a car. Biz sabah kənddə qalacağıq. We will stay at village və yaxud da in the village. We will stay in the village. Sabah tomorrow. O bəzən bitkiləri sulamağı unudur. O, he sometimes forget to water. Sulamaq da feildir də. İki feil yanaş gələndə to. He sometimes forget to water flowers. Philip indi evdə deyil. Philip is not at home now. Çünki o xəstədir. Because he is ill. Pəncərəni açma, çünki yağış yağır. Don't open the window because it is raining. İşıqları söndür, otaqdan çıxmadan əvvəl. Söndür. Turn off the light before leaving the room. Before, after, bunlar sözünü kimi işlənərkən bir mübtədanı demirik, yəni işi görən demirik. Before leaving the house. Bura çox səs-küylüdür. Here is so noisy. Mən dərslərimi oxuya bilmirəm. I cannot read my lesson. Mən dərslərimi tək edə bilərəm. I can do my lesson alone. Heç kimin köməyinə ehtiyacım yoxdur. I don't need anyone's help. Nəyə görə anyone? Çünki inkarda olanda eyni işlənir. Qatar hərəkət edərkən pəncərəni açma. Don't open the window when the train hərəkət edərkən. Is moving və yaxud da is running desək lap yaxşı olar hərəkətdə olarkən. Qaçmaq mənasında deyil ha. Biz suyu və havanı təmiz saxlamalıyıq. Hərf səhvi. We saxlamalıyıq. We should keep clean. We should keep clean water and air. Çünki insanlar və heyvanların təmiz havaya, suya ehtiyacı var. Because insanlar və heyvanlar. Because animals and people need
fresh air and water. Dünya canlılar üçün təhlükəsiz yerdir. The world is safe place for living things. Living things canlılar deməkdir. Otaq çox istidir, pəncərəni aç azca. The room is too hot. Baxın, too hot. Yəni çox istidir, olduqca istidir. Open the window a little bit. Biraz. A little bit. Aslan acıqlananda hücum edə bilər sənə. When lion gets angry with you, it can attack to you. It can attack to you. Çünki orada can olduğu üçün fiilin sonunda istəməyəcək. Səyahətə getmədən əvvəl çamadanını qablaşdır. Qablaşdırmaq, yəni çamadan yığmaq packdir. Pack your suitcase before going to travel. Bura təhlükəli yerdir. Here is a dangerous place. Sən burada tək yeriməməlisən. You mustn't walk alone here. Əgər qatara vaxtına çatmaq istəyirsənsə, indi tərk etməlisən evi. Əgər if you want to catch the train on time, vaxtında on time'dır. İndi tərk etməsən, you must leave now və yaxud da you should leave now. İkisini də deyə bilərik. Telefonunu məktəbdə istifadə etməməlisən. You must not use your phone at school. Müəllim sənə acıqlanacaq. Teacher will get you angry. Əgər pulumuz olsa, kasıblara kömək edə bilərik. If we have money, we can help poor. Kasıblar poor. Yetişkinlərin bu ərazidə siqaret çəkməsinə icazə verilmir. Yetişkin nədir? Adult. Deməli, adults are not allowed to smoke in this area. İcazə vermək allowed. Bu da to be allowed, yəni are not allowed. İcazə verilmir, məchul növdə deyirik. Çünki bu ərazi uşaqlar üçündür. Because this area for children. Stuart, əgər vaxtında yatmaq istəyirsənsə, Stuart, əgər vaxtında yatmaq istəyirsənsə, az kofe içməlisən. Stuart, if you want to sleep on time, you must drink less coffee. Az kofe, yəni less ilə gedir. Daha az kofe içməlisən də. Otların üzərində sürmə velosipedi. Sən onları incidirsən. Don't ride your bike on grass. You hurt them. Hava yağışlı olsa çətirini də götür. If the weather is rainy, take your umbrella. Yoxsa islanacaqsan. Or you get wet. İstəsən, bu kompüteri götürə bilərsən, pulunu mən ödəyəcəm. If you want, you can take this umbrella. I will pay its money. Uşaqlar öz çöldə oynaya bilərsiniz. Uşaqlar, sizdir bu. Çöldə oynaya bilərsiniz, çünki hava qəşəngdir. Children, you can play outside. Because the weather is good outside. Yay insanların sevimli fəslidir. Summer is people's favorite season. Çünki məktəblər bağlanır. Because school closed. Sonra mətni tərcümə edərkən yeni sözləri yazmağı unutma. Don't forget to write new words when you translate text. Deməli, bir də deyirəm, yeni sözlər yazmağı unutma. Don't forget to write new words when you translate text.
TV-yə çox baxma. Don't watch TV much. Çox baxma. TV-yə çox baxmaq zərərlidir. Watching TV much is harmful. Həkimlər gün ərzində sadəcə 2 saat baxmağa icazə verir. Doctors permit to watch TV during a day only 2 hours. Belə deyirəm. İndi deyirik, həkimlər sadə icazə verir. Doctors permit to watch TV during a day only 2 hours. O cibinə baxdı və pul tapa bilmədi. Su alsın. He baxdı, watch it into his pocket but couldn't find money to buy water. Mənim bacım boşdur. My sister is free. Biz birlikdə idman zalına gedə bilərik. We can go sport center də deyə bilərik, gym də deyərik. We can go gym together. Ərzaqları doğrayarkən ehtiyatlı ol. Barmağını kəsə bilərsən. When you chop vegetables, be careful. You can cut your finger. Əgər sənin hər hansı bir çətinliyin olsa işlərində, mən sənə kömək edə bilərəm. If you have any difficulties on your work, I can help you. Çünki mən bir ildir burada eyni işi görürəm. Because I have been working the same work here for 1 year. Müəllim dərsi izah edərkən diqqətli dinləmək lazımdır. Edəndə. While teacher is explaining the lesson, you must listen carefully. Və yaxud da must listen carefully. Bəzi uşaqlar müəllim dərs izah edərkən dinləmir. Some students don't listen to teacher when she is explaining the lesson. Uzun baş verən hadisəni, proses gedən hadisəni davam et zamanda deyirsiniz. Can bugün axşam partiyə gələ bilməyəcək, çünki xəstədir. Can deməli gələ bilməyəcək. Will not be able to come to the party in this night because in this evening because he is ill. Nəyə görə to be able to-dan dedim? Əslində can-lə də deyə bilərdim. Can cannot come to the party. Belə də deyə bilərdim. Amma can-in sinonimi to be able to, onu işləməyi vərdiş eləyək. Can will not be able to come to the party. Muzeyə daxil olmaq üçün birinci bilet almalısan. You should buy a ticket for entering the museum. Biletsiz binaya daxil olmağa icazə verilmir. It is not allowed, icazə verilmir. It is not allowed to enter the building without ticket. Hər kəs elə düşünür ki, təmizlik etmək qadınların borcudur. Everybody thinks that doing cleaning is women's duty. Amma bu belə deyil, but it is not like that. Bu hər kəsin borcudur. This is everyone's duty.